أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. وكذلك جعلناكم أمة وسطا لتكونوا شهداء على الناس ويكون الرسول عليكم شهيدا. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين، نبينا محمد وعلى آله وصحبه أجمعين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. ربنا اغفر لنا ولإخواننا الذين سبقونا بالإيمان ولا تجعل في قلوبنا غلا للذين آمنوا ربنا إنك رؤوف رحيم. أما بعد، محترم مسلمان، son vaxtlar bəzi insanlar ortaya çıxıb, hansı ki hədis əhlini alçaltmağa çalışırlar və hədis əhlinə hansı ki gecəsi gündüzü çalışaraq Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsini qorumağa çalışan insanları alçaltmağa çalışırlar, onları insanlara elimsiz və yaxud da fəhimsiz kimi göstərirlər və hədis əhli haqqında nalayiq sözlər işlədirlər. Hətta bəzilərinin yazısını oxudum ki, hətta açıq aydın qeyd edirlər ki, hədis əhli nə vaxtdan onun fəhmi olub? Nə vaxtdan hədis əhli hədislərdən hökm çıxarda bilər? Bu kimi sözlər işlədirlər və insanları hədis əhlindən uzaqlaşdırırlar. Şək yoxdur ki, bu çox da təəccüblü deyil. Nə baxımından? O baxımdan ki, onlar Peyğəmbər sallallahu aleyhi ve sellemin varisləridir. Necə ki Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki: "İnnel enbiya lam yuvarrisu dinaran vəla dirhama və innamā varrasul ilma fəmən axazahu axaza bihazzin wafir." Həqiqətən peyğəmbərlər nə dinar, nə dirhəm miras qoymayıblar. Onlar yalnız elm miras qoyublar. Kim o ilmi götürərsə, artıq böyük bir pay götürmüşdür. O mirası götürərsə, artıq böyük bir pay götürmüşdür. Və Peyğəmbər sallallahu aleyhi və səlləmin ilmi deyildikdə də mütləq olaraq Peyğəmbər sallallahu aleyhi və səlləmin hədisləri qəsd olunur. Peyğəmbər sallallahu aleyhi və səlləmin ilmi deyildikdə, onun bizim üçün qoyub getdiyi deyildikdə Peyğəmbər sallallahu aleyhi və səlləmin dediyi sözlər, Peyğəmbər sallallahu aleyhi ve sellemin etdiyi əməllər, Peyğəmbər sallallahu aleyhi ve sellemin sahabələrlə birlikdə yaşadığı həyatı qəsd olunur. Və necə sən o insanlar ki, Peyğəmbər sallallahu aleyhi ve sellemin həmin əsərlərini, həmin hədislərini qoruyub saxlayan və bütün özlərində ən qiymətli olan vaxtlarını, ömürlərini sərf edərək, gecələri, gündüzləri çalışaraq, Peyğəmbər sallallahu aleyhi ve sellemin hədisi üçün səfərlər eləyən, Peyğəmbər sallallahu aleyhi ve sellemin hədisləri üçün gecələri oyaq qalan hədis alimlərinə sən dil uzadırsan. Və bizdən öncəki alimlərə, imamlara baxsaq görərik ki, onlar hədis əhlini uca tutublar. Hətta bəziləri Peyğəmbər sallallahu aleyhi ve sellemin sahabələrindən sonra hədis əhlini görüblər. Hansı ki, bəziləri açıq aydın deyiblər ki, hədis əhlini görəndə deyir ki, mən sanki Peyğəmbər sallallahu aleyhi və səlləmi görürəm. Və bəziləri deyib ki, mən hədis əhlini görəndə sanki Peyğəmbər sallallahu aleyhi və səlləmin sahabələrini görürəm. Və sən keçmiş imamların, alimlərin kitablarına baxsan, görərsən ki, onlar hədis əhli haqqında, hədis əhlinin şərəfi haqqında hətta ayrıca kitablar yazıblar və hətta bəziləri o kitablarında ayrıca yer ayrılıblar, bəziləri müstəqil kitablar yazıblar. Ona görə, baxın, Xatib-ül Bağdadi rahiməhullah kitab yazıb, kitabının adı Şərəfi Əshabül Hədis, hədis sahiblərinin şərəfi adında bir kitab yazıb. Həmçinin Əbul Muzaffar Mansur ibn Muhammed Səm'ani
rahimahullah, el-intisar li ashabil hadis, yani hadis ehlinin, hadis sahiplerine yardım adında kitap yazıp, ve hemçinin Hasan ibn Abdurrahman el-Ramahurmuzi el-Muhaddisul Fasıl beynir Ravi vel Va'i kitabında evvelinde mukaddimesi birinci bab ve hemçinin ikinci babda hadis ehlinin şerefi hakkında danışıp, ve hemçinin Ebu Abdullah Hakim Ma'rifet Ulumul Hadis kitabının evvelinde hadis ehlinin şerefi hakkında danışıp, hemçinin Ebu Ali İbn-i Benna Sınıf-ı Şeref-i Ashab-ı Hadis adında kitap yazıp, ve hemçinin Ziyaduddin Muhammed İbn-i Abdülvahid el-Makdisi Mes'eletül Ulub ve Nuzul kitabının evvelinde hadis ehli hakkında danışıp, onların şerefi hakkında danışıp, ve bu kimi onlarla, belki de yüzlerle kitaplar ve kitapların içerisinde bölümler saymak olar. Şeyhülislam İbn Teymiye rahimehullah bir neçe yerde kitaplarında, birçok yerde hadis ehli hakkında, hadis ehlinin şerefi hakkında kitap sözler bölümler açıp, ve hemçinin Sıddık Hasan Han kitabında o barada ayrıca fesl açıp, Şeref-i İlmi Hadis ve Fadilatul Muhaddisin adında hadis ilminin şerefi ve muhaddislerin fazileti adında fesil açıp, hemçinin Muhammed Cemaluddin el-Kasimi Kavaidul Tahdis fil babul evvel Kavaidut Tahdis kitabında birinci babda hadis ehlinin menzilesi hakkında bab açıp, ve bilmek lazımdır ki kardeşler, alimler, imamlar hadis ehlini hemşe üstün tuturlar. Hadis ehlini hemşe üstün tuturlar. Ebu Hureyre radıyallahu anh'dan gelen hadiste Peygamber sallallahu aleyhi ve sellem buyurur ki: "İnnel İslam bada'a gariban ve seyaudu gariban fetuba lil guraba." Hadis-i Müslim rivayet edip diyor ki, İslam garip olarak başlayıp ve garip olarak da gidecektir. Ve gariblere ne hoş o gariblerin haline. Yunus ibn Ubeyd der ki: "Leyse şey'un agrab min es-sunne ve agrab minha men ya'rifuha." Sünneden daha garip hiç ne yoktu. Ve der ki, ondan da garip olan odur ki o sünneni bilenlerdir. Yani ondan da garip olanlar, yani az olanlar sünneni bilenlerdi. Enes radıyallahu anhu der ki, Peygamber sallallahu aleyhi ve sellem böyle buyurdu: İnne bani İsraila iftaraqat ala 71 firqa ve inne ummati setiftariqu ala 72 firqa kulluha fi'n nar illa wahide ve hiye'l cemaa. Buyurur ki Peygamber sallallahu aleyhi ve sellem, hakikaten bani İsrail 71 firqaya bölündüler ve benim ümmetim 72 firqaya bölünecek. Her biri odda olacak, yalnız birinden başka o cennete giren biri de cemaat olacak. İmam Ahmed rahimehullah buyurur ki: "İllem yekunu ashabul hadis fela adri menhum." Der ki, eğer o cemaat hadis ashabı, hadis ehli değilse bilmirəm bir ki onlar kimlerdi. En Sevban radıyallahu anhu der ki, Peygamber sallallahu aleyhi ve sellem böyle buyurdu: "La tazalu taifetun min ummeti zahirin alel hak la yedurruhum men khazalahum hatta yati emrullah ve hum kezalik." Hadis-i Müslim rivayet edip Peygamber sallallahu aleyhi ve sellem buyurur ki, benim ümmetimden bir tayfa, bir toplum kıyamete kadar, Allah'ın emri gelene kadar zahir olacak hak üzerinde. Onları yardımsız koyanın onlara hiçbir zararı olmayacak. Ve onlar bunun üzerinde kıyamete kadar kalacaklar. Ali ibn-i Medini buyurur ki, hum ehlul hadis. Dedi ki, onlar dedi, hadis ehlidirler. Onlar hadis ehlidirler. Yezid ibn Harun ve hemşin İmam Ahmed buyurur ki, illem yekunu ehlul hadis fela edri menhum. Dedi ki, onlar hadis ehli değillerse bilmirəm, dedi ki, onlar kimlerdi. Hakim rahimehullah buyurur ki, İmam Ahmed rahimehullah'ın bu sözünü nakledenden sonra der ki, ne güzel demişti İmam Ahmed rahimehullah bu sözün tefsirinde, bu haberin, Peygamber sallallahu aleyhi ve sellemin bu haberinin tefsirinde ne güzel demiştir ki, o yardım olunan tayfa, hansı ki
onları yardımsız qoyanın onlara heç bir zərəri olmayacaq. Hansı ki onlar qiyamətə qədər bu formada qalacaqlar. Onların hədis əhli olması haqqında deyir ki İmam Əhməd rahimehullah nə gözəl demişdir. Və deyir ki bu mənanı hədis əhlindən başqası üçün vermək deyir ki düzgün olmazdı. Hansı ki onlar ötüb keçən salih sələflərin yolu üzərində getdilər. Və Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsi ilə bidət əhlini rədd etdilər, bidət əhlini sındırdılar. Ondan sonra qardaşlar, imamların bir çox sözləri var. Hansı ki Sufyan Səvri rahimehullah həmçinin buyurur ki: "Əl-mələikə hurrasus səmə və əshabul hadis hurrasul ard." Deyir ki, mələklər səmanın qoruyanlardırlar və hədis əhli isə yeri qoruyanlardır. İmam Əhməd rahimehullah buyurur ki: "Leysə qavmun indi xeyrun min əhlil hadis, leysə ya'rifun illəl hadis." Deyir ki, mənə görə hədis əhlindən xeyirli heç bir qövm yoxdur. Dedi ki, onlar hədisdən başqa heç nə bilmirlər. İmam Şafi rahimehullah buyurur ki: "İza ra'aytu raculan min ashabil hadis, fekenni ra'aytu an-nabiyye sallallahu aleyhi ve sellem hayya." Dedi ki, mən deyir, hədis əhlindən bir kişini görəndə sanki Peyğəmbər sallallahu aleyhi ve sellemi diri görürəm. Ebu Hatim er-Razi buyurur ki: "Lem yekun fi ummetin min el-umem munzi khalaqallahu Adem umana yahfazun athar er-Rasul illa fi hadhihi el-umme." Dedi ki, Adem aleyhisselamın yaranmasından bu yana ümmetler içerisinde elə bir ümmet yoxdur ki o ümmətdə əmin insanlar olsun ki öz rəsullarının əsərlərini qoruyub saxlasınlar. Onlar üçün, yəni o əsərləri əmin amanlıqla qoruyub saxlasınlar. Yalnız bu ümmətdən başqa. Bir kişi ona deyir ki, ey Əbu Hatim, ola bilsin deyir ki, o əziz hədis əhlinə heç əsli olmayan hədislər rəvayət olunsun. Əbu Hatim deyir ki, ulemauhum ya'rifun as-sahih min as-saqim. Deyir ki, onların alimləri, yəni hədis alimləri səhih olmayandan bilirlər, seçirlər. Fərivayətuhum zəlikə lilmə'rifəti liyətəbəyyənu limən bə'dəhum ənəhum meyyəzul əthər və həfizuhə. Və onların deyir ki, həmin hədisləri, səhih olmayan hədisləri də rəvayət etmələri ona görədir ki insanlar bilsinlər, insanlara aydın olsun ki, özlərindən sonra gələn insanlara aydın olsun ki, bilsinlər ki, bu hədislər zəifdir. Və onu əzbərləyib və insanlara çatdırıblar ki, onlara bildirsinlər ki, bu hədislər zəifdir. Əbu Davud rahimehullah buyurur ki, "Ləulə hədihi l-əsabə ləndərəsəl-İslam, yəni əshabul hədis əlləzine yəktubunəl əthər." Və deyir ki, bu toplum olmasaydı, İslam dini yox olub gedərdi. Yəni hədis əshabı, hədis əhli, hansı ki deyir, əsərləri yazırlar, onları qoruyub saxlayırlar. Muhammed ibn Şihab əz-Zuhri rahimehullah buyurur ki, "Lə yətlubul hədithə minəl-ricəl illə zükranuhə və lə yəzhədu fihi illə inəthuhə." Deyir ki, erkəklər içərisində hədisləri yalnız kişi olanlar, kişilər deyir ki, tələb eləyərlər və hədisdən yalnız deyir ki, qadınlar uzaq düşərlər. Yəni, dişi olanlar uzaq düşərlər. Yəni, kişilik olmayanlar deyir ki, uzaq düşərlər. Hansı ki, hədisdən üz döndərərlər. Amma deyir ki, hədisi sevənlər, hədisi tələb eləyənlər deyir ki, kişilər içərisində, erkəklər içərisində kişilər deyir ki, onu tələb eləyərlər. Əməş rahimehullah buyurur ki: "Lə əlamu qavmən əfdala min qavmin yətlubun hadəl hadis və yuhyun hadihi sünnə. Və kəm antum fi'n-nas, vallahi la antum aqallu min az-zəhab." Deyir ki, bu qövmdən başqa, yəni hədisi tələb edib onu qoruyan və sünnəni diri saxlayan qövmdən başqa fəzilətli bir qövm tanımıram. Və sonra deyir ki, onlara siz insanlar içərisində neçə nəfərsiniz? Deyir, vallahi siz azsınız. Deyir ki, qızıldan da azsınız. Xalil ibn Əhməd buyurur ki, İlləm yəkun əhlül Qur'an vəl hədith əvliyəullah fəleysə lilləhi vəli. Deyir, əgər Qur'an əhli və hədis əhli Allahın dostları deyilsə, o zaman deyir ki, Allahın dostu yoxdur. İmam Əhməd rahimehullah buyurur ki, əhlül hədith
Efdalu men tekelleme fil ilim. Deyir ki, ilimden danışanlar içerisinde en faziletlileri hadis ehlidir. Ona göre kardeşler, bu kimi bundan başka yüzlerle alimlerin, imamların, hadis ehlinin şerefi hakkında sözleri var ki, hansı ki onlar hadis ehlini uca tutublar, hadis ehlini ilim içerisinde, ilim deyilende, yalnız alimler deyilende hadis ehli qəsd olunurdu. Hansı ki o vaxtı onlar hadisi tələb edirdiler ve hadisdən ötürü bütün vaxtlarını, ömürlerini, mallarını, canlarını hadisdən ötürü sərf edirdiler. Ve indi isə bəzi insanlar çıxaraq ve onların elədiklerinin zərrə qədərində eləməyən insanlar hadis əhlindən insanları uzaqlaşdırırlar. Ve bunlar bununla beraber təkcə hadis əhlindən insanları uzaqlaşdırmırlar. Əksinə Allah'ın nurundan insanları uzaqlaşdırırlar. Çünkü Quran ve hadis Allah-u Teala'nın bize gönderdiği bir nurdu. Ve hansı ki o hadis əhli bu hadisleri koruyup saxlamasaydılar, bugünkü günde biz bu hak yolda olmazdıq. Ve eğer onlar o hadisleri geceleri, gündüzleri ayak kalarak ve əziyet çekerek bir hadisten ötürü aylarla seferler ederek hadisleri koruyup yığıp bizim için saxlamasaydılar, biz bugünkü günde hak yolun batil yoldan ayırmasını bilmezdik. Ona göre kardeşler, hadis ehlini alçaldan, hadis ehlini aşağı gören ve insanlara onları aşağı gösteren insanlardan tamamıyla uzak olun. Hakikaten onlar en şerli insanlardandır. Eğer görseniz ki hadis ehline dil uzadırlar ve görseniz ki hadis ehlini alçaldırlar ve görseniz ki hadis tələb eləməyi, hadisle məşğul olmağı aşağı bir şey görürler ve bilin ki onların qəlbində Allah'ın nuruna karşı kin küdurət var. Ona göre bu kısa bir hatırlatmaydı hadis ehli ve onun şerefi hakkında, onların şerefi hakkında, onların fəziləti hakkında. Allah-u Teala bizim dilimizi, bizim qəlbimizi Allah'ın övliyalarına, Allah'ın dostlarına karşı kin küdurətdən qorusun. Rabbana ğfir lana və li ixvanina allazina sabaquna bil iman və la tec'al fi qulubina ghillan lil lazina amanu rabbana innaka raufur rahim. Ve sallallahu ala nebiyyina Muhammed ve ala alihi ve sahbihi ecma'in.